Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidməti havanın dəyişəcəyi haqqında xəbərdarlıq yayıb. Nazirlikdən bildirilib ki, Bakıda və Abşeron yarımadasında noyabrın 24-ü günün ikinci yarısından 25-i gündüzə dək şimal-qərb küləyinin sürəti güclənəcək. Havanın temperaturu ötən günlərlə müqayisədə 5-7 dərəcə aşağı inəcək. Azərbaycanın rayonlarında isə noyabrın 25-i şimal-qərb rayonlarından başlayaraq 27-sinə dək bəzi rayonlarda arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. 24-ü axşamdan 25-i gündüzə dək qərb küləyinin sürəti güclənəcək. Havanın temperaturu ötən günlərlə müqayisədə 5-10 dərəcə aşağı inəcək. Çaylarda sululuğun artacağı ehtimalı var.